Bu test nümunəsi Səməd Vurğunun Vaqif dramı ilə bağlıdır. Vaqif dramında səbəb-nəticə əlaqəsində yanlışlıq müəyyən etməliyik. A variantı. Vaqif ilə İbrahim xan arasında narazılıq olur. Xuraman əvvəlki ərini yada salır. A variantı doğru cavabdır. Həqiqətən də Xuraman əvvəlki ərini yada salır. Orada necə xoşbəxt olduğunu, rahat yaşadığını dilə gətirir. B variantına baxaq. Eldar xana kinayəli söz deyir. Xan Eldarı həbs etdirir. B variantı doğrudur. Buyruq sizinkidir möhtərəm ağa. Ancaq olmasaydı kasıb kəndlilər bunca qudurtmazdı. Sizi sümüzər deyir xana Eldar. Ona görə İbrahim Xəlil xan Eldarı həbs elətdirir. B də doğrudur. C-yə keçirik. Şeyx və qarı Xuramanı şirinlikləşdirir. Xuraman Vaqifə xəyanət edir. Bu da doğru cavab olacaqdır. Əhvalatda xəbərdar olan Gülnar Xuramanın qərarını Vaqifə çatdırsa da, amma Vaqif Əli bəyin Xuramanı cəzalandırmasına icazə vermir, amma özü çox sarsılır. Deməli, C variantı doğru olacaqdır. İbrahim xan yurdunu qoyub qaçır və bu xəbəri ona Əli bəy çatdırır. Eldar geri çəkilməyə məcbur olur. D variantı doğru olacaq. E variantına nəzər salaq. Eldarın dəstəsinə İlyas casus kimi soxulur. Eldarı arxadan yaralayır. Əslində Eldarı arxadan yaralamaq istəyir, amma buna Kürtmüsə imkan vermir. Ona görə E variantı yanlış olacaqdır. Bizdən də düzgün əlaqələnməyən səbəb-nəticə əlaqəsini istədiyi üçün doğru cavab E bəndə olacaqdır.